Salam, əziz dostlar, əziz məhsəti sevərlər. Bugün sizinlə yenə də görüşə gəlmişik. Bugünkü proqramımızda Cəvahir Qaraqızı, Məhsəti Şairlər Məclisinin sədri, sizə çox hörmətli ədəbiyyatşünas, tənqidçimiz, şair, publisist, yazar Əsəd bəy Cahangirin bir şiirini təqdim edəcəyik. Tanrı özü oy verib sənin haqq savaşına. Və o belə bir cümlədə yazıb, Azərbaycan səninlədir, sayın Cümhurbaşqanı. İşıq kimi bağrına sancılmısan zülmətin. Hər cür dayaz düşüncə, hər cür dərin dövlətin. Arzusundan doğmuşsan qocaman bir millətin. Doğubmu bugünəcən sənin kimi Ərdoğan? Rəcəb Tayyip Ərdoğan. Çox ərlər, çox ərənlər çıxıbdılar qarşına. Fatih qalxıb məzardan sığal çəkib başına. Tanrı özü oy verib sənin haqq savaşına. Sənsən hər savaşında yeni bir zəfər doğan. Rəcəb Tayyip Ərdoğan. Toplansa da bir yerə düşmənlərin cümləsi. Yolundan döndərənməz səni namərd həmləsi. İki dudağındadır haqqın vəhdət çeşməsi. Hər sözü, hər söhbəti sanki bir kövsər doğan. Rəcəb Tayyip Ərdoğan. Hikmət bulaqlarından ovuc-ovuc içmisən. Neçə dağlar aşmışsan, neçə düzlər keçmisən. Qədər səni seçibdi, sən qədər seçmisən. Ey göylərdən alnına işıqlı ülkər doğan, Rəcəb Tayyip Ərdoğan. Uzaydan mı gəlmisən, sən necə biri gitsən? Zalimlara cəzasan, məzlumlara ümitsən. Sən Mustafa Kamalsan, Sultan Əbdülhəmidsən, sənsən iki zamana hökmidən Sərvər Doğan, Rəcəb Tayyip Ərdoğan. Qoy ədalət ən qutsal iman, din olsun dedin. Qalx əgər insansansa qeyrətin olsun dedin. Egemenlik ən adil millətin olsun dedin. Millətdir yüzildə bir sənin kimi Ərdoğan. Rəcəb Tayyip Ərdoğan. Rəcəb Tayyip Ərdoğan. Masa yox, iş başında. Bu məqama çatan sən. Qafaları oyadıb bir devrim yaradan sən. Kürəsəl qorxuları ürəklərdən atan sən. Sənsən hər kəlməsində vətənə əskər doğan, Rəcəb Tayyip Ərdoğan. Kələyin kəsmisən kələk siyasətinin, gündə bir hava çalan külək siyasətinin, sənsən ilk mücahidi ürək siyasətinin, olur mu belə qadir, iradə, hünər doğan, Rəcəb Tayyip Ərdoğan. Hər ildən, hər obadan gəlsin ozan səsləri. İgit
Mehmetçiklerin tarih yazan sesleri. Sürsün ta mehşerecen kutsal azan sesleri. Ölsün deprem töredip yalancı mehşer doğan Recep Tayyip Erdoğan. Şehidlerin kanıyla yoğrulubdu torpağın. Dünyanı kucaklayır ay ulduzlu bayrağın. Hele bundan sonradır senin əsl növrağın. Sensen eski cahana təzə yapan, tər doğan Recep Tayyip Erdoğan. Tanrısal duygulara dayanıbdı təməlin. Könül dəftərlərinə yazılıbdır əməlin. Daşdan yox, ürəklərdə ucalacaq heykəlin. Qarşında dura bilməz fitnə, fitnə doğan, şər doğan Recep Tayyip Erdoğan. Sən çəkdiyin yollarla üz tutmuşuz turana. Öldü var, döndü yoxdur. And içiriz Qurana. Eşq olsun bu qardaşlıq dünyasını Qurana. Ey təzə düzən qurub, ey yeni bəşər doğan, Recep Tayyip Erdoğan. Yarın yox, həmən indi bir dönüş başlayalım. Şərə meydan oxuyub şeytanı daşlayalım. Yalnız haqqa diş çöküb, haqqı alqışlayalım. Alqış, sən ey zülmətdən işıqlı səhər doğan, Recep Tayyip Erdoğan, Recep Tayyip Erdoğan. Bəli, var olsun Turan illəri, var olsun Azərbaycanımız, Türk dünyamız. Odlar yurdu Azərbaycandan qucaq dolusu salamlar olsun Turan illərinə. Əsəd Cahangir, var olun deyirəm, qələminiz iti olsun, belə gözəl şiir yazmışsınız. Var olun, daima belə yazın, yaradın. Siz xalqın sevimli şairisiniz, tənqidçisiniz, ədəbiyyatşünasısınız. Təşəkkür eləyirəm, əziz dostlar. Sağ olun, gələn görüşlərə dək. Boyumuz boylansın, soyumuz soylansın. İgidlərimiz, ərənlərimiz var olsun. Atlarımız çapar olsun. Qazanlarımız qaynar olsun. Sularımız axar olsun. Başımızın üstündə daima sülh bayraqları yellənsin. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə dək. Şeiri oxudu Cəvahir Qaraqızı. Sağ olun.